Today Hamas terrorists in Gaza. Hamas qruplaşması Qəzzada Rəfahdan İsrailin mərkəzinə 8 raket atıb. Milyonlarla İsraillinin olduğu sığınacaqlar bombalanıb. Hamas bu raketləri Rəfahdakı 2 məscidin yaxınlığından atıb. Qruplaşma bu müharibəyə ötən il oktyabrın 7-sindən başlayıb. Onlar girovlarımızı azad etməkdən imtina etməklə və İsrailə yönəlik aramsız hücumlara son qoymamaqla bu müharibəni davam etdirməyi seçir. Hamas Qəzzada sərhədimizdən keçən 125 insanımızı girov saxlayır. Onların azadlığı uğrunda mübarizəni dayandırmayacağıq.